Sumqayıtın 1-ci mikrorayonunda kanalizasiya problemi yenidən gündəmə gəlib. Sumqayıt.tv-yə müraciət edən sakinlər bildirirlər ki, 1-ci mikrorayon ev 19-45 nömrəli binanın qarşısında kanalizasiya suları yenidən həyətə axır. Onların sözlərinə görə eyni problem ay ərzində dəfələrlə təkrarlanır. Sakinlər iddia edirlər ki, əvvəlki müraciətdən sonra aidiyyəti qurumun əməkdaşları əraziyə gələrək kanalizasiya xəttini açsalar da problem qısa müddət sonra yenidən yaranıb. Vətəndaşlar bildirirlər ki, hazırda həyətdə kanalizasiya suları yığılıb, əraziyə kəskin qoxu yayılır. Bu vəziyyət isə xüsusilə həyətdə oynayan uşaqlar və burada yaşayan sakinlər üçün ciddi narahatlıq yaradır. Sakinlərin sözlərinə görə problemin müvəqqəti şəkildə aradan qaldırılması vəziyyəti dəyişmir. Onlar kanalizasiya sistemində yaranan nasazlığın əsaslı şəkildə həll olunmasını istəyirlər. Qeyd edək ki, videoda səsləndirilən məlumatlar sakinlərin müraciətinə əsaslanır. Sumqayıt TV məsələ ilə bağlı aidiyyəti quruma sorğu ünvanlayacaq. Qurumun mövqeyi daxil olduqda dərc ediləcək. Sumqayıt və ətraf bölgələrdə baş verən hadisələrdən operativ xəbərdar olmaq üçün Sumqayıt TV-nin YouTube kanalına abunə olun. Facebook, Instagram, TikTok və digər sosial şəbəkə hesablarımızı izləməyi unutmayın.